Salam, hörmətli tamaşaçılar. 20-ci yüzillik proqramı efirdədir. Deyirlər, keçmişi öyrənmədən bugün baş verənləri anlamaq, dərk etmək mümkünsüzdür. Ona görə də biz 20-ci əsrdə ölkəmizin ərazisində olub keçənlərin ən maraqlı səhifələrini vərəqləyirik. Ötən əsrin qısa xronikası. 20-ci yüzillik. Faktlar, hadisələr və insanlar. O faktlar, o hadisələr, o insanlar ki, 20-ci əsrdə bu və ya digər dərəcədə iz qoyublar. Biz həmin izləri sizin və bizim eşitdiyimiz şayələr və əfsanələr əsasında yox. O dövrün qəzetləri, eləcə də arxiv sənədləri əsasında bərp eləyirik. Təqvimdə 1958-ci ildir. Moskvadan qəribə göstəriş. Azərbaycan tarixi kitabında Cənubi Azərbaycanın adı çəkilməsin. Mirzə İbrahimov vəzifədən çıxarılır. Azərbaycan dilinin işlənməsinə xüsusi diqqət ayırdığı üçün. Bakı məktəblisinin qeyri-adi qəhrəmanlığı. Hər yerdə Tofiq Hüseynovdan danışırlar. Xruşov Füzulinin vəfatı ilə bağlı tədbirlər keçirməyə icazə verir. Bakıda təntənəli gecə. ...58-ci ilin yanvar ayıdır. Ayın 7-sində Mərkəz Komitənin bürosu... ...Azərbaycan SSR Elmlər Akademiyasının nəzdində... ...Şərqşünaslıq İnstitutunun yaradılması barədə qərar qəbul edir. Yeni institut fevralın 1-dən fəaliyyətə başlamalıdır. Həmin büroda Azərbaycan tarixi dərsliyi buraxma haqqında da qərar qəbul olunur. Əslində, Azərbaycan tarixi kitabının nəşri barədə qərar çoxdan, 1949-cu ildə qəbul edilmişdi. Lakin məsələ uzanmışdı. 1956-cı ildə yenidən bu mövzu aktuallaşır, lakin reallaşmır. Bu dəfə Mərkəzi Komitə məsələni qəti qoyur. Azərbaycan SSR Elmlər Akademiyasının rəyasət heyətindən tələb olunsun ki, 1958-ci ildə Azərbaycan tarixinin 1-ci və 2-ci ciltlərinin nəşrini təmin etsin. Məsələ ondadır ki, həmin 50-ci illərin əvvəllərində artıq Azərbaycan tarixinin 2 ciltlik ilkin variantı hazırlanır. Kitabın maketi baxılmaq üçün Moskvaya göndərilir. Moskvada kitab o institutdan bu institutda göndərilir. Hər institutda da bir rad tapırlar. Amma Bakıya cavab verməyə tələsmirlər. Nəhayət, 1955-ci ilin fevralında kitaba Sovkp MK-da baxılır. Diqqətlə vərəqləyirlər, hər söz, hər ifadə gözdən keçirilir. Və Mərkəzi Komitənin ideologiyaya cavabdeh olan məmurları ciddi nöqsən tapırlar. Bakıya göstəriş verilir ki, düzəldilsin. Moskvanın iradı nə olsa yaxşıdır. Kitabın Cənubi Azərbaycanla bağlı bölmələri ləğv edilsin. Buyur, bu da sənə Azərbaycan tarixi. Çox qəribədir. Bu Cənubi Azərbaycan mövzusu niyə həmişə bunların gözünə girir? Moskvadan həm də göstəriş verilir ki, Azərbaycan tarixi bundan sonra da digər şəhərlərin elmi institutlarına göndərilsin. Müvafiq rəy üçün. Bu rəylərin gəlməsi də 1955-ci ilin yayına qədər uzanır. 80-ə yaxın təklif və rəy verilir. Bütün bunlardan sonra 1956-cı ildə ölkədə məlum siyasi dəyişikliklər baş verir və Azərbaycan tarixini yenidən yazmaq zəruriyyəti yaranır. Beləcə, başı bəlalı Azərbaycan tarixinin nəşri ildən ilə keçir. Ən dəhşətlisi bilirsiniz nədir? Sən demə, bu vaxta qədər orta məktəblərdə Azərbaycan tarixi tədris olunmurmuş. Mərkəzi Komitə orta məktəblər üçün tarix dərsliyi hazırlamaq barədə göstərişi də yalnız indi verir. Bununla belə, Azərbaycan tarixi kitabının indiyədək nəşr edilmədiyi barədə ciddi müzakirə gedir. Obyektiv səbəblər kənara atılır. Akademiyanın tarix institutunun üstünə düşürlər. Tarixçi alimlər ittiham olunur. Kimlərsə töhmət alır, kimlərsə danlanır. Əsas günahkar axtarışı davam edir. Və həmin günahkarı da tapırlar. Akademiyanın tarix institutunun direktoru tanınmış tarixçi alim Əl-Öfsət Quliyev. Mərkəzi Komitənin bürosu toplaşır. Soruq-sual başlanır. Və sonda qərar qəbul edilir. Tarix institutunun direktoru Əl-Öfsət Quliyev işinin öhdəsindən gələ bilmədiyi üçün tutduğu vəzifədən azad edilsin.
Mərkəzi Komitənin qərarı ilə institutda rəhbərlik etmək Professor İsmail Hüseynova həvalə olunur. Yanvarın 22-sində isə Azərbaycan SSR Ali Sovetinin 6-cı sessiyası öz işinə başlayır. Sessiyada 1958-ci il üçün xalq təsərrüfatının inkişafına dair dövlət planı müzakirə olunur. Eyni zamanda 1958-ci il dövlət büdcəsinin yerinə yetirilməsi də müzakirəyə çıxarılır. Sessiyanın müzakirəsinə verilən əsas məsələ isə 4-cü bənddə göstərilirdi. Təşkilat məsələsi. Əsas məsələ bu idi. İclasda Ali Sovetin rəyasət heyətinin sədri Mirzə İbrahimovun Mərkəzi Komitəyə yazdığı məktub oxunur. Son 2 ildə Mərkəzi Komitəyə bir qayda olaraq Azərbaycan dilində yazan Mirzə İbrahimov bu dəfə artıq rus dilində yazmalı olur. Mirzə İbrahimov yazır ki, həyatımın qalan hissəsini yaradıcılığa sərf etmək istəyirəm. Səhhətimin pisləşməsi məni belə bir ərizə yazmağa vadar edib. 46 yaşım olduğunu və bundan sonra səhhətimin indiki vəziyyəti ilə hələ 10-15 il yazmaq imkanında olduğumu nəzərə alsanız, ərizəmin motivini başa düşərsiniz. Xahiş edirəm, məni Ali Sovetin rəyasət heyətinin sədri vəzifəsindən azad edib, bundan sonra bütünlüklə yaradıcılıq işi ilə məşğul olmağıma imkan yaradasınız. Yanvar 1958-ci il. Sessiya zalına sükut çökür. Mirzə İbrahimovun ərizəsi çoxlar üçün gözlənilməz olur. Cəmi il yarım əvvəl bu vəzifəyə seçilən yazıcı niyə vəzifədən geçsin? Salonda pıçıltı ilə şərh verənlər tapılır. Məsələyə rəsmi aydınlığı isə İmam Mustafayev gətirir. Deyir ki, yoldaş Mirzə İbrahimov çoxdan bizdən xahiş edir ki, biz ona ədəbiyyat və mədəniyyət sahəsində işləməyə imkan yaradaq. Mənim zənnimcə, deputatlar bu xahişi üzrlü hesab edib, Mirzə İbrahimov yoldaşın Azərbaycan SSR Ali Sovet Rəyasət Heyətinin sədri vəzifəsindən azad edilməsinə icazə verərlər. Deputatlar səs verirlər. Yəni, onun işdən çıxmasına icazə verirlər. Amma əksəriyyət anlayır ki, Mirzə İbrahimov formal olaraq ərizə yazsa da, əslində onu Moskvanın təkidi ilə işdən çıxarırlar. İl yarım Azərbaycan dili uğrunda mübarizə apardığına görə, Konstitusiyaya Azərbaycan dili haqqında maddə daxil etdiyinə görə, Xruşov bununla da kifayətlənmir. Gələn il onu millətçilikdə ittiham edəcək. Hələlik isə... Deputat İlyas Abdullayev Azərbaycan SSR Ali Soveti Rəyasət Heyətinin sədri seçilir. Mirzə İbrahimov da siyasi səhnədən tamam uzaqlaşdırılmır, hələ ki. Elə həmin sesiyada onu sadəcə Ali Sovetin sədri təyin edirlər. Əslində, Ali Sovetin sədri heç bir səlahiyyəti olmayan formal bir vəzifə idi. Tezliklə Mirzə İbrahimov bu vəzifədən də azad olunacaq. Təbii ki, Xruşovun təkidi ilə. Hələlik isə Xruşov Azərbaycan rəhbərliyinin daha bir xahişinə əməl edir. İmam Mustafayev hələ ötən ildən Nikita Xruşova etdiyi bir müraciətə müsbət cavab alır. Sovkapi MK Məhəmməd Füzulinin vəfatının 400 illiyinin keçirilməsinə icazə verir. İmam Mustafayev də bu barədə qərar imzalayır. Moskvada elmi sessiya keçirilməsini, dövrü mətbuatda şairin həyat və yaradıcılığı haqqında məqalələrin dərc edilməsini planlaşdırır. Yubiley tədbirlərinin keçirilməsi üçün akademik Mirzə İbrahimovun sədrliyi ilə komissiya yaradır. Hətta yubiley tədbirində məruzəçi də Mirzə İbrahimov təyin edilir. Mətbuatda Məhəmməd Füzulinin obrazını yaratmaq üçün açıq müsabiqə elan olunur. Şairin ən yaxşı portretini yaratmaq üçün 10.000 və 15.000 manat dəyərində 2 mükafat təsis edilir. Elan edilir ki, Füzulinin portreti qalın kətan üzərində yağlı boya ilə işlənməlidir. Bakının Füzulinin portreti üzərində baş sındırdığı vaxt, Xruşov Sovet pambıqçılarını Moskvaya toplayır. Pambıqçıların Ümumi İttifaq müşavirəsi. Bu tədbirə Azərbaycan pambıqçıları da gedir. Из семи республик, производящих хлопок, направлялись на совещание делегатов. В Большом Кремлевском дворце 2500 делегатов
Вот они, богатыри хлопковых полей. Узбеки, туркмены, таджики, казахи, киргизы, азербайджанцы, армяне. Одна многонациональная большая семья. Никита Сергеевич Хрущев открыл всесоюзное совещание хлопкоробов. Хрущев ән-әнәви эмоционал чыгышын япыр. Шамама Хасановада ән-әнәви дамшыр. Өз білдіңі дилінде, Азербайджан дилінде. Әзіз елдаштар. Председатель колхоза 1 мая Гасанов рассказывает о замечательном росте Азербайджана и своего колхоза и призывает хлопкоробов ширить и развивать социалистическое соревнование на полях. Nihayet İmam Mustafayev ötən ildən təkidlə həllinə çalışdığı bir problemi də həll edə bilir. Xruşov 1944-cü ildə Gürcüstan SSR-dən Kazakistan'a ve Orta Asya'ya sürgün olunan Azerbaycanlıların geri kaytarılmasına icazə verir. Azerbaycanlıların vətənə kaytarılmasına ötən il icazə verilməmişdi. Ona göre de köçürməyə icazə barədə Xruşovun qərarı Bakıda böyük sevinclə qarşılanır. Dərhal dövlət komissiyası yaradılır. 1958-ci il ərzində Özbekistan'da yaşayan 2150 Azerbaycanlı ailəsinin Əlbayramlı, Saatlı, Ağcabədi vs. rayonlarda yerleştirilmesi için tedbirler planı hazırlanır. Merkez Komite Özbekistan'a sürgün edilmiş Azerbaycanlıların sayını dəqiqləşdirmək için Daşkənd'e komissiya gönderir. Komissiya əhaliyle müzakirə aparır, onların arzu ve isteklerini öğrenir. Köçürüləcək adamların işlemesi için yeni kolxoz ve savxozlar yaradılması planlaştırılır. Akademik Musa Əliyev isə Mərkəz Komitəyə ərizə ilə müraciət edir. Səhətində yaranan problemlərlə əlaqədar tutduğu vəzifədən azad edilməsini xahiş edir. Mərkəz Komitə onun xahişini nəzərə alır. Musa Əliyev Azərbaycan SSR Elmlər Akademiyasının prezidenti vəzifəsindən azad olunur. Akademik Yusuf Məmmədəliyev yenidən akademiyaya prezident seçilir. Akademiyanın binasının lap yaxınlığındakı parkda isə yenidən qurma və abadlıq işləri başa çatır. Uzun illərdən bəri planlaşdırılan ideya reallaşır. Mirzə Ələkbər Sabirin heykəli axır ki yenisi ilə əvəz olunur. Aprelin 30-unda Bakı zəhmətkeşləri Azərbaycan xalqının böyük oğlu İnqilabi satiranın banisi Mirzə Ələkbər Sabirin abidəsinin təntənəli açılışına toplaşmışdılar. Təntənəli mitingi Azərbaycan Səsəri Mədəniyyət Naziri Qurbanov yoldaş açdı. Respublika Yazıçılar İttifaqının sədri Hüseyn Mehdi, Azərbaycan Dövlət Universitetinin tələbəsi Mehdiyev, Mirzə Ələkbər Sabirin oğlu Tahirli və başqaları çıxış edərək Azərbaycan ədəbiyyatının inkişafında Sabir yaradıcılığının böyük rolunu qeyd etdilər. Seyli tən öylə təməvvüçlə alıb dövrü bərim, bənzərəm bir qocaman dağa ki dəryada durar. Nə qəm, uğratsa da bir gün məni ifnaya zaman, mən gedərsəmsə, məramim yenə dünyada durar. Bakıda Sabirin yeni heykəli açılır. Bu təntənəli tədbirdən bir neçə gün sonra şəhər daha bir yüksək rütbəli xarici qonağı qəbul edir. Birləşmiş Ərəb Respublikasının prezidenti Cəmal Əbdülnasir Bakıdadır. Столица Советского Азербайджана сердечно встретила президента Объединенной Арабской Республики Гамаль Абдель Насера, находящегося в Советском Союзе по приглашению Президиума Верховного Совета СССР.
Десятки тысяч жителей Баку вышли на улицы, чтобы приветствовать посланцев дружественного арабского государства. Президент Гамаль Абдель Насер и сопровождающие его лица нанесли визит председателю Президиума Верховного Совета Азербайджанской ССР Абдуллаеву. Во время встречи состоялась дружественная беседа. Азербайджан – республика нефти. Нефтяная промышленность есть и в Объединенной Арабской Республике. Президент Насер посетил Новобатинский нефтеперерабатывающий завод. Пребывание в СССР президента Насера еще больше укрепит узы дружбы между народами Советского Союза и Объединенной Арабской Республики. İmam Mustafayev Misir liderini yola salan kimi kadr dəyişikliyidir. Vəli Axundov Azərbaycan SSR Səhiyyə Naziri vəzifəsindən azad olunur. Və qəzetlərdə Azərbaycan SSR Ali Sovet Rəisi Heyətinin fərmanı dərc edilir. Vəli Yusifoğlu Axundov yoldaş Azərbaycan SSR Nazirlər Sovetinin sədri təyin edilsin. Mətbuatda yeni sədrin bioqrafiyası da yayılır. Vəli Axundov Respublikaya rəhbərliyə etməyə bir addımda yaxınlaşır. Kinostudiyada isə yeni bir filmin çəkilişləri başa çatır. Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadəyə həsr edilmiş Uzaq Sahillərdə filmini. Respublika rəhbərləri üçün filmin qapalı nümayişi təşkil olunur. Rəhbərlik filmi bəyənir və nümayişinə icazə verir. Avqust ayında film ekranlara çıxır. Qəzetlərdə film haqqında rəylər dərc olunur. Uzaq sahillərdə filminə kinoteatrlarda tamaşaçılar böyük maraqla baxırlar. Kinoteatrların qarşısında uzun növbələr yaranır. Xalq öz qəhrəman oğlu ilə qürur duyur. Mehdi Hüseynzadənin qəhrəmanlığına göstərilən bu maraq təbiidir. Amma həmin günlərdə bir çox populyar kitabların yığışdırılması barədə qərarı qətiyyən təbii saymaq olmazdı. Stalinizm çoxdan arxada qalıb. Yox, Mərkəzi Komitə qadağan olunan kitabların yeni siyahısını təsdiq edir. Və həmin siyahıda hətta Abbas Səhhətin əsərlərinin adı da var. Sən demə, bu kitabların hansısa səhifələrində Mircəfər Bağırovun adı çəkilir. Bağırovun adını çəkmək qadağandır. Amma vaxtı ilə Bağırovun da göylərə qaldırdığı 26 Bakı komissarına abidə kompleksinin təntənəli açılış mərasimi keçirdi. Sentyabrın 20-sində, 26-ların güllələnməsinin 40-cı il dönümündə. Respublika rəhbərlərinin iştirak etdiyi mərasim böyük izdihamla keçir. 26-ların şərəfinə alovlu nitqlər söylənir. Abidənin açılışından sonra Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsi eybəcər bir qərar da qəbul edir. Azərbaycan Komsomolunun Mərkəzi Komitəsinə tapşırılsın ki, Azərbaycan SSR-dən Qazaxıstana 400 qızın seçilib göndərilməsi üçün tədbirlər görsün. Niyə göndərilsin? Daimi əsaslarla aşbaz, mədəni marif işçisi, tibb bacısı, inşaatçı və heyvandar kimi fəaliyyət göstərmək üçün. Niyə məhz qızlar? Niyə oğlanlar yox? Daha bir sovet reallığı. Qazaxıstana qızlar göndərilsin. Göndərilsin ki, orada qalıb işləsinlər. Yeni internasional ailələr qurulsun. Amma bu qərar Bakıda qızlar və qadınlar üçün yeni moda nümayişinə mani ola bilmir. Vanum Struha adına neft ayırma zavodundə bu gün maraqlı bir elan asılmışdır. Zavodun kollektivi Bakı Modalar evinə dəvət olunmuşdur. Süni ipəkdən tikilmiş ziyafət geyimi. Böyük zövqlə tikilmiş bu geyim müxtəlif parçalardan quraşdırılmışdır. İlk baharda belə sadə və qəşəng geyimi kim xoşlamaz? Ucuz ve güzel
parçadan tikilmiş bu idman geyiminin müellifi genç dersi Ahmet Meşadiyev'dir. Cavan kızlar için pambık parçadan tikilmiş tiyatr geyimi. Şarf yeri gelende kemeri de əvəz edir. Bax, paltar belə olar. Modalar evinə gələnlər elə buradaca xoşladıqları modanın ülgüsünü alırlar. Bakıda yeni moda nümayiş olunan həmin günlərdə 134 nömrəli məktəbə Tofiq Hüseynovun adı verilir. Pioner Tofiq Hüseynovun. Bilirsiniz niyə? Qəzetlər xəbər verir ki, avqustun ortalarında Bakı məktəblisi 134 nömrəli məktəbin 8-ci sinif şagirdi Tofiq Hüseynovun fədakarcasına igidliyi haqqında xəbər bütün ölkəmizə yayıldı. Dənizdə çimərkən o, köməyə çağıran qızların səsini eşidir. İgid oğlan özünü dənizə atır və qızlardan üçünü bir-bir sudan çıxarır. Tofiq dördüncü qızın dalınca gedərkən gücdən düşür və daha sahilə qayıda bilmir. Tofiq başqalarını xilas edərkən öz həyatını qurban verir. Qərar alınır ki, onun oxuduğu 134 nömrəli məktəbə Tofiq Hüseynovun adı verilsin. Tofiq Hüseynovun qəhrəmanlığı barədə bir çox qəzetlər, o cümlədən Pravda məqalə dərc edir. Bakının bütün məktəblərində Tofiq Hüseynovun fədakarlığı barədə söhbətlər aparılır. Gənc pioner hər yerdə nümunə göstərilir. Tofiq Hüseynov haqqında hətta kino jurnal çəkilir. Digər gənclərə nümunə olsun deyə. Разве может забыть своего спасителя четвероклассник Джавид или студентка Шахла? Разве могут забыть Тофика друзья? Они сажают деревца в сквере, который носит имя пионера-героя. Имя Тофика Гусейнова присвоено и школе, где он учился. Demeli, 134 номерли мектебе Тофик Гусейновун ады верилир. Amma hələ 1957-ci ilin axırlarında hökumət anlayır ki, bu ad vermə məsələsində ədəb-ərkan pozulub. Məsələn, Mikayan adına ət kombinatı, Mərkəzi Komitənin katibi və ət kombinatı. Nə dərəcə məntiqidir? Bəlkə də Mikayan adı üçün normaldır. Neysə. 1957-ci ilin sentyabrında SSR Ali Sovetinin rəyasət heyəti qərar alır. Bundan sonra diyar, vilayət və rayonlara, habelə şəhərlərə və digər yaşayış məntəqələrə, müəssisələrə, idarələrə, sağ olan dövlət və ictimai xadimlərin, elm və mədəniyyət xadimlərinin adının verilməsi təcrübəsinə son qoyulsun. Bu qərarın qəbul edilməsindən sonra məlum olur ki, Azərbaycanda təkcə Varaşilovun adını daşıyan nə qədər obyekt var imiş? Bakının Varaşilov rayonu bundan sonra Nizami rayonu adlandırılır. Digər adlar da dəyişdirilir. Və elə həmin günlərdə Bakı qəzetləri gürültülü başlıqla çıxır. Azərbaycan xalqının qəzəbi. Azərbaycan xalqı niyə qəzəblənir? Sən demə, iyulun 17-sində İordaniyanın paytaxtı Omman şəhərinə İngiliz təyyarə desant birləşmələri çıxarılıb. Amerika Birləşmiş Ştatları isə Livana hərbi təcavüz edib. Azərbaycan xalqı da bütün sovetlər kimi yaxın şərqdə baş verənlərə biyanə qala bilmir. Ağsu rayonundakı Mirbəşir Qasımov adına kolxozun əməkçiləri etiraz mitinginə toplaşır. Respublikanın hər yerində etiraz mitingləri keçirilir. İyulun 20-sinə keçən gecə isə akademik Mirəsadullah Mirqasımov vəfat edir. Hökumət Mirqasımovun dəfnini təşkil etmək üçün komissiya yaradır. Akademik Fəxri Xiyabanda dəfn olunur. Dəfn mərasimi başa çatan kimi Xruşovdan yeni tapşırıq gəlir. Azərbaycandan Qazaxıstana, xam torpaqlara daha 4000 adam göndərilsin. Azərbaycan da bu Qazaxıstan üçün resurs mənbəyi olub.
Mərkəzi Komitənin bürosu Qazaxıstanda taxıl yığımına kömək etmək üçün 2 aylığa Azərbaycan SSR-dən 4000 komsomolçu və gənc göndərilməsi barədə qərar qəbul edir. Dərhal şəhər və rayonlar üzrə bölgə aparılır. Bakıdan 2500 nəfər, Kirovabaddan 500 nəfər, Mingəçevirdən 90 nəfər, Zaqatala'dan 90 nəfər və s. Bu gənclər Qazaxıstana 2 aylığa göndərilir. Taxıl yığımına. Budur, 2 ay başa çatır və Bakı xam torpaqlardan qayıdan gəncləri qəhrəman kimi qarşılayır. Bakı təkcə xam torpaqlardan qayıdan qəhrəmanları ilə övünmür. Tofiq Hüseynovla da fəxr edir. Nəhayət Moskva Azərbaycan rəhbərliyinin çoxsaylı xahişlərindən sonra gənc qəhrəmanın fədakarlığına qiymət verir. Suda batan uşaqları xilas etməkdə igidlik və fədakarlıq göstərdiyinə görə Bakı şəhərindəki 134 nömrəli məktəbin şagirdi Tofiq Əhmədoğlu Hüseynov ölümündən sonra İgitliyə görə medali ilə təltif olunsun. SSR Ali Soveti Rəyasət Heyətinin sədri Varaşilov. 28 oktyabr 1958-ci il. Həmin günlərdə Bakı kommunistləri bir bolşevik xanımı da torpağa tapşırırlar. Xavər Şabanova Qarayeva. Bolşevik Əlihedər Qarayevin həyat yoldaşını. Onun vəfatı ilə bağlı qəzetlərdə dərc edilən nekroloqda fəxrlə qeyd olunur ki, o 1919-cu ildə Həştərxanda partiya sıralarına qəbul olunub, 1920-ci ilin aprelində 11-ci Qırmızı Ordu ilə birlikdə Bakıya qayıdıb. Nekroloqu köhnə bolşeviklər, o cümlədən Mikayan imzalayır. Bakıda Füzuli ilə bağlı təntənələr başlayır. Böyük vətənimizin xalqları dünyanın bütün tərəqqipərvər adamları ilə birlikdə Azərbaycan xalqının dahi şairi və mütəfəkkiri Məhəmməd Füzulinin vəfatının 400 illiyini iftixar hissi ilə qeyd etdilər. Bu münasibətlə keçirilən sessiyada Profesör Həmid Araslı Füzuli poeziyasının ümumdünya əhəmiyyəti, filoloji elmlər doktoru yazıcı Mir Cəlal Füzuli yaradıcılığında sənətkarlıq mövzunda məruzə etdilər. Dahi söz ustası Füzuliyə həsr olunmuş yubiley plenumunu yazıcı Mehdi Hüseyin açdı. SSR Yazıçılar İttifaqının Rəyasət Heyəti adından şair Pavel Antagolski, Türkiyə Dilşünaslıq Cəmiyyətinin baş katibi Profesör Agah Sirri Levent, Füzulinin dünya ədəbiyyatında qazandığı şöhrətdən danışdılar. İraq Respublikasının məşhur ədəbiyyatşünası Hüseyin Əli Məhfuz plenum iştirakçılarını məhəbbətlə salamladı. Əssəlamu aleykum və rəhmətullah. O dedi, İraqlılar Azərbaycan xalqının klassik şairi Məhəmməd Füzulini şərq poeziyasının böyük ustadı kimi tanıyır və sevirlər. Nizami adına muzeydə Füzuliyə həsr olunmuş sərgini Akademik Sumbatzadə açdı. Böyük şairin yubileyinə gəlmiş hörmətli qonaqlar sərgiyə maraqla tamaşa etdilər. Füzulinin vəfatı ilə bağlı bir neçə gün əvvəl Moskvada tədbir keçirilir. İttifaqlar evinin sütunlu salonunda. Yığıncaqda məşhur sovet yazısı Nikolay Tixanov giriş nitqi söylüyür. Daha sonra Füzulinin həyat və yaradıcılığı haqqında Rəsul Rza məruz edir. Tədbirdə Füzulinin şeirləri oxunur, incisənət ustalarının ifasında mahnılar səsləndirilir. Dekabrın 10-da günorta isə Bakıda tikilməkdə olan dram teatrının qarşısında Füzulinin heykəlinin təməl qoyma mərasimi olur.
Akşam opera ve balet tiyatrında tenteneli gece geçirilir. Yubiley günlerinde ölmez sənətkarın abidesinin temel taşı koyuldu. Azərbaycan Sosyal Mədəniyyət Naziri Qurbanov, Füzulinin yaradıcılıq irsindən və doğma xalqına bəslədiyi böyük məhəbbətdən danışdı. Mirzə Fətəli Axundov adına opera və balet teatrında keçirilən ədəbi bədii gecəni Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Mustafayev yoldaş açdı. Təntənəli gecədə yazıcı Mirzə İbrahimov Azərbaycan xalqının böyük oğlu Füzulinin yaradıcılığı haqqında danışdı. Əfqanistandan gəlmiş Profesör Xəlilullah Xəlili, sülh uğrunda çarpışan mübariz şair Nazim Hikmət, qardaş Gürcü xalqının nümayəndəsi yazıcı Şengelaya, Ukrayna yazıcısı Rastislav Bratun bu əlamətlər gün münasibəti ilə Azərbaycan xalqını təbrik etdilər. 1958-ci il Füzuli təntənələri ilə başa çatır. Gələn il biraz fərqli olacaq. Gələn il Xruşşov Azərbaycan rəhbərliyini millətçilikdə günahlandıracaq. İmam Mustafayev vəzifədən azad olunacaq. Gələn il Mirzə İbrahimov da Bakıda sərt tənqid olunacaq. Azərbaycan dilini təbliğ etdiyinə görə. Gələn il şair Borsunlu Məzahir Mərkəzi Komitəyə müraciət edəcək. Gələn il Kirovabadda erməni futbolçularla yarışdan sonra ixtişaş baş verəcək. Daha nələr olacaq? Bu və digər faktlar və hadisələr barədə növbət proqramda. Sağ olun.